Akşamınız xeyir hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə dostlar. Ermənistan silahlı qüvvələri Kəlbəcər istiqamətində mövqelərimizi atəşə tutdu. Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə inteqrasiyasının qarşısını kim almaq istəyir? Cavabı İTV Xəbərdə. Kür çayı üzərində inşası başa çatan Zəngəzur dəhlizinə birləşən dəmir yolu körpüsü istifadəyə verildi. Paytaxtda Zəfər günü hazırlıqları yekunlaşmaq üzrədir. Hansı küçə və prospektlər bağlı olacaq? İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Füzuli rayonu ərazisində Müdafiə Nazirliyinin yeni istifadəyə verilmiş en sayılı hərbi hissəsində yaradılan şəraitlə tanış olub. Prezident İlham Əliyev hərbi şəhərciyin ərazisində şəhidlərin xatirəsinə ucaldılmış abidə kompleksinin önünə gül dəstəsi qoyub, burada ağac əkib. Ali Başkomandan İlham Əliyev hərbi şəhərciyin qərargah binası ilə tanış olub. Dövlət başçısı hərbiçilərlə birgə foto çəkdirib, onları 8 noyabr zəfər günü münasibəti ilə təbrik edib. Prezident İlham Əliyev hərbi şəhərcikdə əsker yataqxanası, əsker yeməkxanası, idman zalı ilə tanış olub. Diqqətə çatdırılıb ki, şəhərcikdə hərbi qulluqçular və onların ailələri üçün yeni istifadəyə verilmiş 2 və 3 mərtəbəli yaşayış binaları, məktəb və uşaq bağçası mövcuddur. Ali Başkomandan mənzillərdə yaradılmış şəraitlə də tanış olub. Sosial şəbəkələrin Azərbaycan segmentində Naxçıvanla bağlı təxribat xarakterli məlumatlar yayımlanır. Bu barədə Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı açıqlamada bildirilir. Son vaxtlar bir sıra sosial şəbəkələrdə uydurma təşkilat olan İranın Naxçıvan Xalq Hərəkatı adından güya Azərbaycan hakimiyyətinin təqsiri üzündən Naxçıvan Muxtar Respublikası əhalisinin təhlükəsizlik, elm, ərzaq məsələlərində ciddi çətinliklərlə üzləşməsi, onların könüllü şəkildə İran İslam Respublikasının tərkibinə qatılmaq istəməsi, bununla bağlı İran Silahlı Qüvvələrinin Naxçıvan ərazisində yerləşdirilməsi barədə yerli əhali adından İran hökumətinə ünvanlanmış saxta müraciət yayımlanıb. Bildirilir ki, son günlər Azərbaycana qarşı məqsəd yönlü şəkildə həyata keçirilən belə hallar ciddi şəkildə araşdırılır və müvafiq tədbirlər görülür. Xarici İşlər Naziri Ceyhun Bayramovun Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqtonda rəsmi səfərdədir. Səfər çərçivəsində Ceyhun Bayramov Birləşmiş Ştatlar Dövlət Katibi Antony Blinkenin təşəbbüsü ilə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla görüşüb. Görüşdən gözləntilər nədir? Hesab edirəm ki, bu görüş də çox ciddi nəticələrlə yadda qalmayacaq, amma hər halda Amerika prosesin, xüsusilə də Ermənistan-Azərbaycan arasında münasibətlərin tənzimlənməsi ilə bağlı Cənubi Qafqazda gedən prosesin Rusiyanın nəzarətindən çıxarılaraq daha çox qərbin nəzarəti altında və Ermənistanla Azərbaycan arasında birbaşa danışıqlar səviyyəsində həyata keçirilməsinə cəhd göstərir. Bununla da Cənubi Qafqazda sülh prosesinin təmin olunması ilə Rusiyanın burada iştirakçılığını, xüsusilə də hərbi iştirakçılığına ehtiyacı aradan qaldırmağa çalışır, həmin zərurəti aradan qaldırmağa çalışır. Şirvan şəhər ərazisində Kür çayı üzərindən inşası başa çatan Zəngəzur dəhlizinə birləşən dəmir yolu körpüsü istifadəyə verilib. Onunla paralel köhnə körpü isə yenidən qurulur. Kür çayı üzərində mövcud olan köhnə, yəni istismar müddəti başa çatan ikinci körpünün yenidən qurulması məqsədi ilə söküntü işləri aparılır. Artıq demək olar ki, söküntü işlərinin 85% yerinə yetirilib. Onu da qeyd edək ki, köhnə körpü təxminən 100 il bundan öncə, yəni 1925-ci ildə tikilərək istifadəyə verilib. Artıq körpünün uzunmüddətli istismarı ilə əlaqədar konstruksiyasının texniki vəziyyətini təyin etmək məqsədi ilə müayinə və sınaq işləri həyata keçirilib. Məlum olub ki, körpünün əsas tirləri korroziya uğrayıb. Eyni zamanda körpünün yük götürmə qabiliyyətini aşağı salan qüsurlar aşkar edilib. Əvvəlki körpü öz dövrünün zamanının tələblərinə uyğun olaraq daha az yük götürmə qabiliyyətinə uyğun hazırlanmışdısa, indi hal-hazırda tikiləcək müasir körpü müasir yük götürmə qabiliyyətinə, eyni zamanda qatarların hərəkət sürətinə uyğun hazırlanır. Bu, həm işğaldan azad olunmuş ərazilərdə və eyni zamanda paytaxtdan və bölgələrdən həmin ərazilərə istiqamətlənən dəmir yollarının beynəlxalq standartlara uyğunlaşdırılması ilə aparılır. Onu da qeyd edək ki, elə bu məqsədlə Ələt-Horadiz-Ağbənd dəmir yol xəttinin iki xətli olması gələcəkdə planlaşdırılır. 4 aşırımdan ibarət olan körpü gələn ilin mart ayında istifadəyə veriləcək. Buna paralel digər körpü isə artıq istifadəyə verilib. Ələt-Horadiz-Ağbənd dəmir yolu xəttinin Ələt-Osmanlı xəttində Kür çayı üzərindəki yeni körpüdə tikinti işləri
artık başa çatıp, daha doğrusu istifadə verilib. Bir müddətdir ki, yeni körpüdə qatarların hərəkətinə icazə verilib. Qeyd edək ki, körpünün tikintisi dəmir yolu ətrafında yerləşən yaşayış məntəqələri ilə yanaşı, işğaldan azad olunan Horadiz, Ağbənd, Füzuli, Şuşa və gələcəkdə Zəngəzur dəhlizi ilə dəmir yolu istiqamətində infrastrukturun qurulmasına da müsbət təsir göstərəcək. Təyyar Nəsirli, Samir Qubadov, Aydın İsmailov, İTV Xəbər, Şirvan. Qarabağ münaqişəsi mövcud olduğu illərdə müxtəlif təşkilatlar vasitəçiliyə can atırdı. Nəticə isə sıfır. İndi münaqişə başa çatsa da, belə görünür ki, bəzi dövlətlər bununla barışa bilmirlər. Azərbaycanın isə mövqeyi qətidir. Qarabağdakı ermənilər Azərbaycan vətəndaşıdır. Onların təhlükəsizliyi və hüquqları ilə də Azərbaycan özü məşğul olacaq. Bugün danışıqlar masasında hər hansı bir statusda ümumiyyətcə söhbət belə gedir. Nədən söhbət gedir? Qarabağda yaşayan ermənilərin hüquqları və təhlükəsizliyi. Və mən də demişəm, bəli, onların hüquqları da, təhlükəsizliyi də Azərbaycan dövləti tərəfindən təmin ediləcək. Və mən nəyi deyirəmsə, onu da həmişə icra edirəm. Və yeni Laçın yolunun inşası zamanı biz bunu gördük. Çünki mən deyə bilərəm ki, biz bu yolu təzə inşa etməyə başlayanda Rus sülh məramları bizim inşaatçıları elə bir ki, qoruyurdu yerli əhalidən. Ya da ki, onları bizdən, bizim inşaatçılardan bilmirəm kimi kimdən qoruyurdu, amma hər halda onlar var idi orada. Bir müddətdən sonra onlar çıxıb getdilər. Və son 6-7 ay ərzində ümumiyyətcə yol boyunca bir dənə də Rusiyanın sülh məramlısı yox idi. Müəyyən dairələrin narahatlığı məhz bu çıxışdan sonra başladı. Rusiya Vardanyan kartından istifadə edərək Xankəndidə vəziyyəti gərginləşdirdi. Fransa prezidenti Azərbaycanın ərazi bütövlüyünü şübhə altına aldı. İran tələm-tələsi qafanda konsulluq açaraq Azərbaycanla sərhəddə təlimlərə start verdi. Görünən odur ki, Cənubi Qafqazda sülh bəzi ölkələrin maraqlarına ziddir. Orada yaşayan sadə ermənilər başa düşməlidirlər. Sizi 30 il idi, bax belənçinə siyasi avantyuralarda vasitəçi kimi istifadə elədilər və 44 günlük müharibədə sizi sadəcə olaraq atdılar. Büyündən sonra da yenə də bu cəhdləri eləməyə istəyirlər. Amma nəzərə alın ki, istər Azərbaycan, əvvəlki Azərbaycan deyil və Azərbaycanın güclü müttəfiqi Türkiyədə artıq regionda sözünü deməyə böyük bir dövlətə çevrilir. Büyündən sonra bu avantyuralara qoşulsanız, sizin aqibətiniz bundan da pis olacaq. Rusiyanın narahatlığını anlamaq çətin deyil. Azərbaycan vətəndaşı olan etnik ermənilərin yeni reallıqları qəbul etməsi və Azərbaycan cəmiyyətinə mümkün inteqrasiyası sülhməramlı kontingentin oradan çıxması ilə nəticələnəcək. Fransa bölgədəki proseslərdən tam kənar qaldığından bölgəyə məhz erməni kartı vasitəsilə dönüş etmək niyyətindədir. O ki, qaldı Tehran rejiminə. İran bölgədə öz gücünü, qüdrətini nümayiş etdirən və demokratik, sekular, dünyəvi bir yol tutan dövlətin inkişafını, mövcudluğunu arzulamır. Bu, İranın ilk günlərdən sərgilədiyi mövqedir. Çünki İranda yaşayan azərbaycanlılar, həmçinin deməli, digər xalqlar Azərbaycan mahiyyət etibarilə dövlətinin öz ayaqları üstündə durmasından və ərazilərinin işğalına son qoymasından ruhlana bilər və özlərinin istiqlalı barəsində düşünmək fikrinə düşərlər. Çevik xarici siyasətə malik rəsmi Bakı ilə anlaşmaq üçün əslində qəliz formulalara ehtiyac yoxdur. Azərbaycan Qarabağda yaşayan ermənilərin hüquqları ilə bağlı məsələni heç bir ölkə ilə müzakirə etmək niyyətində deyil. Laçın dəhlizi. 10 noyabr 3 tərəfli bəyanatın 6-cı bəndinə əsasən Azərbaycan sözü gedən dəhliz üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. Lakin qanunsuz silahlı dəstələrə hərbi yardım daşınmasına yox. Amma buna məhəl qoymayanlar da var. Bəs baş verən sui istifadə hallarından sonra Laçın dəhlizinin aqibəti necə olacaq? Fidan Şakir qızının araşdırması. Laçın dəhlizi kimə, yaxud da nəyə xidmət edir? Çətin sualda. O zaman sualı belə qoyaq. Sülhün təminatçıları müvəqqəti yerləşdirildikləri Azərbaycan ərazilərinə Azərbaycanı hədəfə alacaq silahı necə daşıya bilir? Humanitar yardım adı altında. Gördüyünüz kimi yükləri boşaldıb yoxlayan belə yoxdur. O halda daha bir sual.
Eğer onlar yükleri yoxlamaqdan yorulursa, niyə də Azərbaycan bu işi öz üzərinə götürməsin? Laçın dəhlizində Azərbaycanın nəzarətçiləri təmin olunmalıdır. Yəni bu bizim tələbimiz qəbul olunmadığı halda düşünürəm ki, Azərbaycan heç daha sağa sola baxmayaraq o nəzarəti əli, yəni silahlı şəkildə həyata keçirə bilər. Yəni oraya 3 dənə, 4 dənə Azərbaycan tankı yaxınlaşandan sonra nə edəcəklər? Azərbaycanla müharibə aparacaqlar? Yox, məcbur olacaqlar bunu həzm etmək. Maraqlıdır ki, məsələ Zəngəzur dəhlizi olanda qarşı tərəf dəhliz sözünün bir hərfini belə qəbul eləyə bilmir. Hətta Azərbaycanla Naxçıvan arasında əlaqəni təmin etmək üçün çətin relyefli ərazilərdən, aşırımlardan keçən yollar təklif eləyir. Özü də bu yolda nəzarət buraxılış məntəqələri quraşdırmaq niyyətindədir. Bu məqamda qarşılıqlıq prinsipi yada düşür. Bəzi qüvvələr hansı ki, Zəngəzur dəhlizinin reallaşdırılmasına maneçilik törətmək məqsədi daşıyırlar, bir sıra ciddi adımlar atırlar. Onlar düşünsünlər ki, əslində onlar Zəngəzur dəhlizinə maneçilik törətmirlər. Əslində onlar Laçın yolunun qapadılmasına, bağlanmasına doğru adımlar atırlar. Əgər Zəngəzur dəhlizi olmayacaqsa, heç bir erməninin Azərbaycan ərazilərində rahat şəkildə və azad şəkildə hərəkət etməsinə imkan verməyəcək. Səsləndirilən ziddiyyətli bəyanatlarda dəhlizdən sui-istifadə də nəticə olaraq qarşı tərəfin özünə ziyan vurur. Uzun sözün qısası. Qorxun ki, daşınan silah-sursat elə öz əlinizdə partlasın. Fidan Şakir qızı, Ənvər Cəfərov, Ramil Əzizov, İTV Xəbər. Fransa Senatının 6 üzvü tərəfindən irəli sürülən Azərbaycana qarşı qərəzli ittihamların yer aldığı, eləcə də Fransa və digər Avropa İttifaqı ölkələrini Azərbaycandan neft və qaz ixalına embargo qoymağa çağıran Ermənipərəst qətnamə layihəsinə etiraz olaraq Türkiyənin paytaxtı Ankara şəhərində etiraz aksiyası keçirilib. 30 il susan ATT Minsk qrupuna üzv ölkə Fransa Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra dil açdı. Erməni diasporasının Fransa prezidentinə xüsusi təzyiqi özünü göstərdi. Əvvəl Macron Azərbaycan əleyhinə çıxışları ilə yadda qaldı. İndi isə ermənilərin üstünlük təşkil etdiyi Fransa Senatı Azərbaycan əleyhinə sanksiyaları müzakirə edir. 30 ildə Qarabağ talan olunarkən səssiz qalan Fransanın indiki addımına iki qardaş ölkə səssiz qalmır. Hazırda öz etiraz səsimizi Ankara'dakı səfirliyə bildiririk. Fransanın həqiqətləri görmə zamanıdır. Türkiyə Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəli Fondu tərəfindən təşkil olunan aksiyada iştirakçılar Türkiyə və Azərbaycanın dövlət bayraqlarını qaldırıblar. Onlar əllərində Ermənistanın işğalçılıq siyasətinin acı nəticələrini əks etdirən fotoplakatlar tutaraq ölkəmizi dəstəkləyən şüarlar səsləndiriblər. Türkiyə Prezidenti yanında Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Ayyun Atar aksiya iştirakçılarının etiraz bəyanatını oxuyub. Tarafsız olması gərəkən Fransa, Ermənistanın hamisi olduğunu söyləməkdə bir mövzu bahis görmüyor. Amma Türkiyə və Azərbaycan tarafından ifadə edilən bir millət, iki devlet tarihi gerçəkliyinə karşı saldırgan bir yaklaşım sərgiliyor. Erməni lobbesinin ürettiği propaganda söylemini benimsemiş Macron'un siyasi, insani, ahlaki və hüquqi təmələ dayandıramadığı talihsiz açıqlamaları siyasi öngörüsüzlüyü ilə arogan baxış açısının, qısaca haqlıdan yana tutum takınamamanın çarəsizliyini dışa vurmaqdadır. Haqlı olan Azərbaycandır. Haqlıdan yana olan Türkiyədir. Türkiyə, Azərbaycan, biri yürək, biri can. Fransa səfirliyinin önünə toplaşan aksiya iştirakçıları 30 il Ermənistanın işğalı altında olan torpaqlarımızı beynəlxalq hüquq normalarına uyğun olaraq azad edən qəhrəman Azərbaycan xalqı ilə həmrəy olduqlarını nümayiş etdiriblər. Azərbaycan xalqının, Azərbaycan qardaşlarımızın yanında olmaq için, Fransaya protesto etmək için koşa-koşa gəldim. Azeri kardeşlerime, Azeri Türk kardeşlerime buradan sesleniyorum. 85 milyon Türk sizin yanınızda. Ben Güneydoğu'da PKK ile bir uzvumu kaybettim. İhtiyaç olursa koşa koşa Qarabağ'a gelmeye hazırım. Şuşa'ya gelmeye hazırım. Bir kolumu, bir bacağımı vermeye hazırım. Azerbaycan kardeşlerimiz, Azerbaycan Türk kardeşlerimiz yalnız değildir. Sonda beyanatın metni Fransa səfirliyinə təqdim olunub. Xanlar Mehdiyev, Ramin Hüseynov, Səma Hüseynova, İctimai Televiziya, Ankara.
İranın Black Rewards hacker grubu, İranın Mədəniyyət və İslami Əlaqələr Təşkilatının Azərbaycandakı İranlı əməliyyatçılara ödəniş etmələriyle bağlı məlumatların əks olunduğu sənədləri yayıb. Kalibir AS Hərbi Analitik Portalının verdiyi məlumata görə, əldə edilən sənədlər adı çəkilən qurumun rəsmi blankında Xarici İşlər Nazirinin Maliyyə və İnzibati İşlər üzrə müavini Məhəmməd Fəth Əliyə ünvanlanmış məktublardır. Sənədlərdə İranlı əməliyyatçıların müxtəlif ölkələrdəki hesablarına 100 minlərlə avronun köçürülməsi tələbi yer alır. O cümlədən 2022-ci ilin yanvar və mart aylarında Bakıya 47.158 və 75.000 avro, Naxçıvana isə 15.083 və 30.000 avro köçürülüb. 2022-ci ilin aprelində Bakıya daha 40.000 avro köçürülüb, 2022-ci ilin aprelində isə Moskvaya 40.000 avro transfer diqqəti çəkir. Onu da qeyd edək ki, köçürmələr İranın Dövlət Bankından həyata keçirilib. Bu arada İranda həyata keçirilən kütləvi etiraz aksiyalarına dəstək məqsədi ilə xarici ölkələrdə nümayişlər davam edir. Fransanın paytaxtı Parisin mərkəzi küçələrinə toplaşan yüzlərlə etirazçı İran hökumətinə qarşı şüarlar səsləndirib, İran xalqına dəstəklərini nümayiş etdiriblər. Etirazlar Almanya'nın paytaxtı Berlin'de de keçirilib. Hökumətin nümayişçilərə qarşı apardığı repressiyalar fonunda İranda siyasi dəyişikliyin tələbi məqsədiyle bir grup insan Brandenburg qapısı qarşısında toplaşıb. İran hakimiyyətinə qarşı növbəti nümayişlər Birləşmiş Krallıqda paytaxt Londonda da keçirilib. Etiraz aksiyalarında həyatını itirənlərə dəstək məqsədiyle İrandakı hazırki rejimin istifası tələb edilib. Amerika Birləşmiş Ştatlarında da İran xalqına dəstək yürüyüşü təşkil edilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumatına görə son bir gün ərzində Ukrayna ordusu 8 yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunu dəf edib. Bundan əlavə Ukrayna ordusu Kherson uğrunda döyüşlərə hazırlaşır. Bu arada Rusiya tərəfinin yaydığı məlumata əsasən son bir gün ərzində Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 184 ərazi Rusiya ordusu tərəfindən vurulub. Ukrayna prezident ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak isə rəsmi Twitter hesabında bildirib ki, Ukrayna Rusiya ilə danışıqlardan imtina etmir, amma ilk növbədə Kreml ən vacib işi görməlidir. Qoşunlarını Ukrayna ərazisindən çıxarmalıdır. Yeri gəlmişkən NASAMS və SPAID zenit raket kompleksləri artıq Ukraynaya çatıb. Bu barədə ülkənin Müdafiə Naziri Aleksey Reznikov Twitter hesabında məlumat verib və bu silahlara görə Ukraynanın tərəfdaşlarına, Norveç, İspanya və Birləşmiş Ştatlara təşəkkür edib. Tatarstanın paytaxtı Kazanda səfərbərliyə cəlb olunan onlarla şəxs poligonlardakı dözülməz şəraitə görə etiraz aksiyası keçirib. Poligonlarda yemək, su, istilik çatışmazlığı, həmçinin paslanmış silahlarla təmin edilmələri çağırışçıların narazılığına səbəb olub. Qeyd edək ki, bu etirazlar ilk deyil, səfərbərlik başlayandan bəri dəfələrlə poligonlarda şəraitin pis olduğu bildirilib. Amerika Birləşmiş Ştatlarında sabah aralıq prezident seçkiləri keçiriləcək. Seçkilər çərçivəsində Nümayəndələr Palatasının bütün tərkibi, Senatın 1/3, həmçinin 36 ştatın qubernatorları seçiləcək. Demokratlar və respublikaçılardan olan liderlər prezident Joe Biden və sabiq prezident Donald Trump tərəfdarlarını əsas aralıq seçkilərində səs verməyə çağırıb. Aralıq seçkilər ərəfəsində Barack Obama da Filadelfiya Senatına öz namizədlərini dəstəkləməyə gəlib. Qeyd edək ki, artıq 35 milyondan çox Amerikalı vaxtından əvvəl səs verib. Havalar soyuduqca qazdan ehtiyatla davranmaq mövzusu da gündəmə gəlir. Ötən gün Sumqayıtda mənzilə qaz sızması nəticəsində partlayış baş verib. Xoşbəxtlikdən bu dəfə ölüm halı baş verməsə də, yaranmış vəziyyət aidiyyatı qurumları narahat edir. Qaz sızmasından partlayış Sumqayıt şəhəri 9-cu mikrorayonda 3 otaqlı mənzilin eyvanında baş verib. 31 yaşlı Cavanşir Babayev müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Havaların soyuması ilə mavi qazla bağlı kabuslar yenidən özünü göstərməyə başlayıb. Ekspertlər bildirir ki, ehtiyatsızlıq nəticəsində belə halların sayı daha da arta bilər. Çıxış yolu kimi mənzillərə detektorların quraşdırılmasını vacib sayırlar. Detektor elə də baha şey deyil. Mağazinlərdə satılır, 30 manat civarındadır. O detektorun ekranına dəm qazı yaxud metan qazı, başqa qazlar, hətta spirt buxarı, neft buxarı, benzin buxarı toxunarsa, o dərhal siqnal çalır və çöldə qazın öz-özünə bağlanması, klapana elektromaqnetik siqnallar göstərir.
Çox təəssüf ki, buna da rəayət edən yox. Azərqaz İctimai Birliyi də bu kimi halların baş verməməsi üçün abonentləri təbii qazdan düzgün istifadə etməyə çağırır. Abonentlərə daha ayıq, daha məsuliyyətli olmağa çağırırıq. Bu onların ilk növbədə xeyirlərindədir. Çünki təhlükəsizlikləri baxımından bu parametrlər qorunmalıdır ki, nəticədə də belə hadisələr baş verməsin. Qış aylarında qaza mavi yanacağı tələbat artdığından bu tip halların da artma ehtimalı böyük olur. Bu baxımdan həmi birlik olaraq biz öz məsuliyyət yükümüzü yaxşı bilirik və bu istiqamətdə addımlarımızı atırıq. Və eyni zamanda abonentlərin də bir məsuliyyət yükü var ki, bu da onların birbaşa olaraq təhlükəsizliyinə xidmət edir. Yeri gəlmişkən qeyd edək ki, ötən ay ərzində 3 nəfər dəm qazı zəhərlənməsi ilə bağlı kliniki tibbi mərkəzə müraciət edib. Xanlar Mehdiyev Anarqazadə, İTV Xəbər. İdman xəbərlərinin vaxtı da İlnur Əliyev. Studiyada da İlnur, axşamınız xeyir. Axşamınız xeyir olsun Ceyhun. Qarabağın Konfrans Liqasında rəqibi müəyyənləşdi. Bəli, bugün İsveçrədə Konfrans Liqasının, ümumilikdə isə Avrokubokların play-off mərhələlərinin püskü atıldı və təbii ki, bizi maraqlandıran Konfrans Liqasının 16-da 1 final mərhələsində Qarabağın rəqibinin kimliyi olmasıydı və bu Belçika təmsilçisi oldu. Daha ətraflı İTV limanda. Söz sizdədir, uğurlar. Təşəkkürlər.